atam da yəqin ki nikarandı. Deyən ki canım ona qurbandı. Öpkırışan əllərini anamın, oxşa mənim əvəzmə ax tellərini anamın. Ölməmişəm ağlama ey yer, ürəyimi çox dağlama ey yer. Mən ölsəm də vətən sağ olsun, sən mənə yaz saxlama ey yer. Ölməmişəm ağlama ey yar, ürəyimi çox dağlama ey yar. Mən ölsəm də vətən sağ olsun, sən mənə yaz saxlama ey yar. Sən də çalış ki yaxşı bax özüvə, bilirəm ki yuxu getmir gözvə. Mən istəməzdim narahat yatasın, mən elə buradayam ki sən evinizdə rahat yatasan. Burada uşaqlar canavarlardır, baxmırıq ki havada yağış qardır. Kəsmişik ermənin axır nəfəsin, anasını yağlar qoyuruq yandırırıq dədəsin. Ona görə də ağlama ey yar, ürəyimi çox dağlama ey yar. Mən ölsəm də vətən sağ olsun, çox mənə yaz saxlama ey yar. Sağ ol, gözün aydın. Sağ ol, boş ver. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Allah kabul et. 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 İşte biraz daha çek. Allah kabul eylesin. Allah kabul eylesin. Allah kabul eylesin. Geçebilirsin Sufa. Geçin, geçin eve. Sufa geçebilirsin. Geçin. Muhammed ve Ali Muhammed. Ona zalı salava. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Senin başı var. Başı var. Baş senin başı var. Qarabağ döyüşü kişilərin döyüşü, Qarabağ döyüşünlər doğulların döyüşü. Biz 28 illik nəhayət ki səbrimizin sonu çatdıq və bu torpaqlarımızı, ərazi dövrümüzü tam bərpa etdik. Yüksək komandanlıq heyətinin, dəyərli generallarımızın rəhbərliyi altında bu
baş tuttu. Bizim karşımıza duran en önemli vazife Ermeni dağlarını torpaqlarımızdan qovmaqdı. Həmd olsun Allah'a ki biz bunun öhdəsindən layiqincə gəldik. Və bu müqəddəs işdə mənim də xırdaca da olsa payım oldu. Ehtiyatlı olan Tangiz kimi bu döyüşlərdə Füzuli rayonundan Tumuş, Xocavənd, Cəbrayıl, Qırmızı Qaz, Bazar istiqamətinə qədər, Xankəndinə qədər döyüş yolum olur. Ali Başkomandanın dəstəyi altında və görkəmli generallarımızın, görkəmli sərkərdəlik məharəti dəstəyi altında biz bu döyüşləri udduq, öz xeyrimizə həll olundu. Nəhayət ki, belə desə erməni dağları torpaqlarımızdan getdi. Şəxsən mənə göstərən diqqətə görə bizim görkəmli ordu korpusu komandiri Asif Kazımov başda olan mənə verilən diqqətə görə və mənə verilən tərtiblərə görə Ali Başkomandanımız başda olan hamısına təşəkkür edirəm. Məni Cəsur döyüşçü medalı, Cəbrailin azad olunmasına görə medalı, Füzulinin azad olunmasına görə medalı və Qırmızı Bazar qəsəbəsi istiqamətində göstərdiyim şücaətə görə Xocavənin azad olunmasına görə medallarla tərtif olundu. İnşallah ki, bu tərtif olunma biləsi var ayında başlayacaq. Əziyyəti olan bütün komandir heyətinə, o cümlədən Ali Başkomandana hamısına təşəkkür edirəm. Həmd olsun ki, evindəyəm. Bizim şəhidlərimiz var. Talib belə gətirib ki, döyüşdən sağ çıxmışıq. Allaha çox şükürlər olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Yerdə qalan dəyərli qardaşlarımıza, qəhrəmanlarımıza can sağlığı versin. Çox sağ olun. Hər şey vətən üçün.